Hiperhidroz xəstəliyi nədir? Həddindən artıq hədsiz tərləmənin səbəbləri, diaqnostikası, müalicə üsulları, ETS əməliyyatının tərləmə və digər xəstəliklərdə tətbiqi barədə uzman torakal cərrah Nurlan Əlizadə danışacaq. Ətraflı, sağlam səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımız Ege Hospitalın həkimi, uzman torakal cərrah Nurlan Əlizadədir. Xoş gəlibsiz, doktor. Xoş gəlibsiz. Və əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 051-207-4477 nömrəsinə zəng edə bilərsiniz. Və anonsdan da gördüyünüz kimi, bugün biz əllərin ifrat tərləməsi haqqında söhbət aparacaq. Və rejissorumuzdan xahiş edərdim ki, həmin görüntüləri təqdim etsin. Doktor, bu görüntüləri görməmişdən öncə əlin tərləməsinin bu qədər, necə deyim, görüntüyü yaratdığını, yəni təsəvvür belə eləməzdim ki, bir əl hazırda, bəli, tamaşaçılarımız da hazırda ekrandan izləyirlər. Yəni, bir əl bu qədər tərləyə bilərmi? Bu necə mümkündür? Bu qədər belə təsəvvür etməzdim ki, bu qədər diskomfort yarada biləcək bir problemdir. Öncə istərdim, doktor, buna aydınlıq gətirəsiniz. Nəyə görə əllər bu qədər tərləyir? Öncəliklə onu qeyd edeyim ki, tərləmə əslində normal fizioloji bir prosesdir. Beynimizdə hipotalamus dediyimiz mərkəzdə korteksin, frontal korteksin nəzarəti altında olmaqla funksiyaya görür. Bu fiziki hərəkət, stres zamanı normal bir bədəni artmış temperaturunu tənzimləmək üçün olan bir fizioloji prosesdir. Sadəcə olaraq bu həddindən artıq olduğu zaman, xüsusən simpatik sinir sistemi, xolinergik liflər vasitəsilə aktivləşdiyi zaman ekrin tərvəzlər dediyimiz əllərdə, qol altında, ayaqlarda yerləşən xüsusən bu tərvəzləri vasitəsilə artmış bir reaksiya olur. Bu, emosional bir stresə bağlı da olan bir prosesdir və yaxud da fiziki aktivlik zaman normaldan artıq olaraq ola bilər. Yəni, artıq olduğu zaman artıq funksiya pozulur, buna xəstəlik deyilir. Burada iki forması var əslində, birincili forması və ikincili forması. Birincili formada konkret bir səbəb yoxdur ortada. Görünür formada kriteriyalar var burada. Yəni, burada görünürdə həddindən artıq tərləmən bəlli bir bölgədə, əldə, qol altında və ya ayaqda olmasıdır. İkincili bir səbəbin olmasıdır və ən az 6 aylıq bir tərləmə hekayəsinin olması şərtdir. Bir də indi sadalacaqdığına ən az ikisinin olması şərtdir mütləq şəkildə. Bu nədir? 25 yaşdan öncə başlamadır. İki tərəfli və simmetrik olmasıdır. Yəni, hər iki əlin tərləməsi? Bəli, hər iki əl və ya hər iki qol və ya hər iki ayaqda simmetrik tərləmənin olmasıdır. 25 yaşdan öncə olmasıdır. Yuxuda yox olmasıdır. Ailədə hekayəsinin, yəni bunlarda 60-80% atada ya anada birində olur mütləq şəkildə. Bu, genetik meyillik olur. Onun xaricində həftədə ən az bir tərləmə epizodunun olmasıdır ki, bir də günlük həyat fəaliyyətinin pozulmasıdır bu tərləmə vasitəsilə. Bu kriteriyalar olduğunda biz buna birincili hiperhidroz deyirik. Bunun xaricində bütün bədənin yayğın olan bir tərləməsi var. Bu, ikincili hiperhidrozdur. Bu, bəlli bir xəstəliklərə, hormonal problemlərə, ya onkoloji problemlərə, ya infeksiyon xəstəliklərə bağlı olaraq görülür. Adətən yayılmış formada olur. Buna bir hər hansı bir biz tərəfdən bir cərrah müdaxilə olunmur. Adətən bəlli etiologiyasına yönə, səbəbə yönəlik terapevt tərəfindən, ya endokrinoloq tərəfindən, ya bəlli bir mütəxəssis tərəfindən dərman müalicəsinə müdaxilə olunur. Yəni, cərrahi bir müdaxilə olunmur. Bizim əsas cərrah olaraq funksiyamız birincili hiperhidroz zamanıdır. Biz bu zaman belə işə müdaxil oluruq və xəstənin müalicə prosesində iştirak edirik. Əsas ən çox rast gəlinən forması əllərdə və ayaqlarda palmoplantar dediyimiz formadır. Bu, 50-60% rast gəlinir. Emosional stres zamanı əllərdə gördüyünüz şəkildə, ciddi şəkildə damlar tərzdə tərləmə olur. Bu tərləmənin olması sadəcə iş bununla bitmir, yəni. Bu tərləmə sadəcə özlüyündə maye etkisi olaraq düşünmək lazım deyil. Bu, həm də insanın sosial probleminin yaranmasına səbəb olur. Problem onsuz da emosional streslə tetiklənir. Ondan sonrasında da insan qarşıdakı insanla görüşdüyü zaman ya da dost məclisində olduğu zaman və yaxud da bir peşə sahibidir, sürücüdür, sükan arxasında problem yaşayır tərlədiyi zaman, əl tərlədiyi zaman və yaxud da bir aşbazdır,
bıçaqla çünki doktor üzr istəyirəm gün ərzində biz hər saniyə demək olar ki əlimizdən istifadə edirik bəli. Nəyəsə tuturuq nəyəsə bəli. Vururuq bəli. Nəyəsə toxunuruq bəli. Və təsəvvür edin ki əlimizdə damcılar şəklində bir tərləmə bəli. Var nə qədər diskomfort olduğunu təsəvvür edə bilirik bəli. Hətta sizin sosial mediada paylaşımlarınıza belə baxdım bəli. Əməliyyat etdiyiniz bir neçə xanım qeyd etmişdi ki hələ görüntü kimdəsə belə necə deyim diskomfort görmək belə insan bəli. Özündə bir diskomfort yaradır bir də onu yaşamaq var bəli. Çox ciddi çox həyatımıza təsir göstərən bir faktor olur. Buna görə ailələrdə ayrılmalar, yəni bu normal bizim sosial həyatımızı pozan faktorlardan biridir. Ya təhsil işçiləridir, bir müəllimdir ya da müəllimədir, bir yoxlama yazışı və ya dəftər, qələmlə işlədiyi zaman ciddi çətinliklər yaşayır, əli kağıza yapışır və ya yoxlama yazışı üzərində ləkə buraxır, tər izləri. O özünü də narahat edir, qarşı tərəfi də narahat edir. Yəni bu həll olunması lazım olan sosial bir problemdir və bəzən insanlar bunun həll olunmayacağını, bununla yaşamağa məcburiyyətində olduğunu düşünürlər, bu yanlış düşüncədir. Dolayı yoldan yəni, müraciət eləyə bilərlər, yəni əslində bunun çarəsi var. Dünən elə anonsumuz yayımlanandan sonra bir xanım izləyici mənə yazmışdı ki, gör necə bir tip inkişaf edibdir ki, hətta bunun belə artıq çarəsi var. Bəli, əziz izləyicilər, kimsə bu cür aşırı ifrat tərləmədən əziyyət çəkirsə, bunun çıxış yolu var. Doktor, bəlkə də insanlar bilmirlər ki, bunun müalicəsi var bəli, və bu doğru. problemlə, illərlə, bütün həyatları boyu yaşamalı olurlar. Doktor, bir də bəzi bizə izləyicilərimiz yazır ki, xüsusən yay aylarında belə deyək də qoltuq altı nahiyədə bizdə həddən artıq tərləmə olur. Hətta bir paltarı geyinirik 2 saat keçməmiş o qədər görünəcək qədər tərləyirik ki, bəli. Bizə də xoş olmur, bizi görənlərə də xoş olmur. Botoksu seçirlər. Elə bilirlər ki, tərləmənin tək müalicə də deməzdim buna qarşısını almaq üçün botoks etmək olar. Ümumiyyətlə botoksdan istifadə necə baxırsınız doktor? Botoks əslində bu müalicə seçimlərindən biridir. A və B formalarından əslində burada istifadə olunur. Təbii ki, bunların yan təsirləri və təsir müddəti fərqlidir. Botoks müalicə növlərindən biridir əslində. Amma burada problem nədir? İstifadə sonrası həm yan təsirlərindən də əlavə müddəti qısadır. Yəni, ortalama 2-3 aylıq bir müddətdə təsir göstərir. Ondan Bəli. Sonra bu prosedura təkrarlanma məcburiyyətindədir. Bəli. Onun xaricində müalicə növlərindən iontofarez müalicə növü var, dərmanlarla xüsusən topikal yerli dərman müalicələri və yaxud da içində alüminium hidrat, alüminium xlorid və yaxud da digər vasitələr olan qol altı istifadə üçün istifadə olunan antiperspirantları deyə bilərik. Bunların da istifadəsi istifadə olunduğu müddətdə təsir göstərir. Yəni, təsir keçdiyi an bir Bəli. Gün və yaxud da 48 saatdan sonra artıq təkrar eyni əvvəlki vəziyyətə qayıdır. İontofarezdə də elədir, yəni bəzən bir aylıq kurslar şəklində alınır, sonra buraxıldığı zaman təkrar geri dönür. Botoksda da belədir, istifadə olunur 2-3 aydan sonra təsir tamamən sıfırlanır yeni əvvəlki vəziyyətə. Bir də botoksun yanaşı olaraq bəzi əzəlləri iflic etmə xüsusiyyəti var, onun da yan təsiri onu qeyd eləmək lazımdır. Amma bunlardan əlavə bu dediyimiz əməliyyatla, yəni bu bizim simpatikotomiya dediyimiz xüsusi simpatik sinirlərin tərvəzlərinə gedən simpatik sinir ayrılma metodunda yeganə metoddur ki, burada artıq geri dönüş olmur. Yəni, bu əməliyyat nədən ibarətdir, doktor? Bunu da izah edəriz. Çox üzr istəyirəm. Çünki biz əməliyyat deyəndə, ümumiyyətlə əməliyyat sözünü eşidəndə biz çox ağır, təhlükəli bir prosesi nəzərdə tuturuq və bəzən düşünürlər ki, tərləmək üçün bir əməliyyata girəcəksən. İstərdim buna da bir aydınlıq gətirəsiniz. Əməliyyat dediyiniz nədən ibarətdir? Əslində nə çox edir siz? Qısa bir proseduradır. Bəli. Yarım saatlıq, hər Bəli. Tərəfə 15 dəqiqə olmalı. Təbii ki, ümumi anesteziya altında icra olunur. Bəli. Burada biz qol altından xüsusi kiçik kəsi ilə, 1 santimli kəsi ilə giririk. Tər vəzlərinə gedən, tər vəzlərini innervasiya edən xüsusi sinirlər var. Simpatik zəncir deyirik biz ona. Əl və qol altına görə bəlli bir səviyyələrdə o sinirləri biz ayırırıq. O sinirlər ayrıldıqdan sonra eyni elektrik naqilindəki kimi, yəni necə elektrik naqili kəsildiyi zaman bəli, işıqlar sönür. Bəli. O şəkildə də vəzinin beynimizdən gələn siqnallar vəziyə çatmadığı üçün Bəli. Dolayı yolla tərləmə həmin an etibarilə, yəni Bəli. Əməliyyat masasındaykən artıq Bəli. Ömürlük dayanmış olur. Və bu
Xəstə 2-3 saatlıq bir əməliyyatdan sonra, 2-3 saatlıq bir müddətdən sonra evə göndərilir. Bəli. Kontrol edildikdən sonra evə göndərilir və belə deyim, 3-4 gündən sonra da normal həyatına Bəli. Geri dönür. Yəni, bu böyük bir əməliyyat kimi düşünüb, bu ömür boyu bu tərləmə ilə yaşamaq məcburiyyətində deyil Bəli. İnsanlar. Yəni, bunun üçün müraciət edib faydalana bilərlər və həyatların geri qalan hissəsini rahat bir şəkildə, Bəli. Sosial ortamlardan uzaqlaşmadan, dost məclislərindən qaçmadan, normal istədikləri geyimləri geyinəcək şəkildə, qarşı tərəfə qoxu və ya başqa bir his şəklində olmadan, özləri də davamlı corab dəyişmə məcburiyyətində olmadan ya və yaxud da geyim dəyişmə məcburiyyətini hiss eləmədən rahat bir şəkildə artıq yaşaya bilərlər. Və ömürlük xilas olurlar, dostlar. Bəli, ömürlük xilas olurlar. Və cərrahi müdaxilənin, bu cərrahi müalicənin bir əsas üstün cəhəti odur ki, əziz izləyicilər, tərləmə problemindən yarım saat ərzində ömürlük xilas olursunuz və bir daha bu problem... Digər metodlardan üstünlüyü və fərqi budur. Və mən rejissorumuzdan xahiş edərdim ki, birinci videonu maaş etdirsin, əyani olaraq da tamaşaçılarımız izləsin ki, əməliyyatdan öncə necə idi, pasiyentin durumu əməliyyatdan sonra necədir? Bəli, hazırda telefon bağlantımız var. Telefon xəttində Nurlan Əlizadənin pasiyenti Elvin Osmanovdur. Xoş gəldiniz Elvin bəy canlı yayıma. Salam, əlmaqdır, xeyir olsun, çox sağ olun. Və hazırda studiyamızın qonağı sizi əməliyyat etmiş cərrah Nurlan Əlizadədir Elvin bəy. Çox gözəl, salamlayıram doktorumuzu. Maraqlıdır Elvin bəy, bu qədər həkimin cərrahın içindən nə üçün məhz Nurlan Əlizadəni seçdiniz? Və necə seçdiniz? Ümumiyyətlə, belə deyək, özümü dərk edəndən bu diskomfort hissi ilə yaşamışam. Neçə illərdir bununla yaşamağa məcbur olmuşam. Biri deyirdi, nə bilim, ürək zəifliyi idi, biri deyirdi, əsəbdəndir, nə bilim, bir çox həkimin qəbulunda olmuşam. Müalicələr falan götürmüşam, amma heç bir xeyri olmuyordu məndə. Nurlan doktorun səhifəsində gördün Nurlan doktorun əməliyyatlarını falan, videolarını. Nurlan doktordan əlaqə saxladı, elə getdi, görüşdük. Görüşə gedənə kimi daha mı, belə deyək, mənim fikrimlə yayındırmaq istəyirdi ki, yan təsiri ola bilər falan, nə bilim, belə. Görüşümüz zamanı doktor məndə o qədər inam yaratdı ki, fikirlərimlə, məntiqli izahımdan və yan təsirdən bağlı o qədər məntiqli izahlar verdi ki, elə anında da əməliyyatlara hazırlaşdım və çox uğurlu bir əməliyyat oldu. Hal-hazırda əmin əl tərləməsi məndə 100% yoxdur, sona çatdı. Mən istərdim ki, bu əlin ifrat tərləməsinin sizdə yaratdığı diskomfort haqqında da məlumat verərdiniz. Daha çox nədən şikayətiniz var idi? Bu diskomfort hiss elə bilirsiniz ki, bunu belə deyə, yaşamayan adama izah eləmək biraz çətindir. İstər sosial həyatda, istər iş həyatında, istər şəxsi həyatda böyük rahatsızlıqlar yaşayırsan, belə deyə, insanlardan görüşmək istəmirsən, qatırsan insanlardan, maşın sürə bilmirsən, rulu tutmaq mümkün olmur, smartphone telefonları istifadə eləmək olmur, su olur ekran eləcənə, nə bilim, notebookda, kompüterdə falan işləmək çətinləşir. Bu kimi diskomfort hissi yaşadır insana. Və əməliyyatdan nə qədər müddət sonra artıq bu problem öz həllini tapdı, Elvin bəy? Demək olar ki, əməliyyatdan mən ayılandan sonra bu problem yox idi məndə. Yəni, neçə yaşınız var, Elvin bəy? 33 yaşım var. 33 yaşına qədər bu problemi yaşayıbsınız və günün birində sadəcə bir əməliyyatla gözünüzü açdınız ki, belə deyək də, bu kabus bəli. Artıq bitib. Bəli, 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 bəli. Həyatınızda uğurlar arzu edirik, can sağlığı arzu edirik. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik, çox sağ olun, yayıma bağlandığınıza görə. Bir daha təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Bəli, doktor. Bu problemi yaşayan insan daha çox bilər. Heç biz, misal üçün, onu qeyd etməmişdik. Telefondan istifadə etmək nə qədər sıxıntıdır. Davamlı olaraq ekran yaş olur, hər dəfə silməlisən, əlini silməlisən, ekranı silməlisən. 33 yaşına qədər bu problemlə yaşayan bir insan günün birində sadəcə bir əməliyyatla necə qeyd etdi? Əməliyyatdan gözümü açdım və artıq əlim tərli deyildi. Bir lüks də əslində. Doktor, neçə ildir bu əməliyyatı icra edirsiniz?
Azərbaycana mən 2019-da dönmüşəm. 2019-cu ildən bəri bu əməliyyatları icra edirəm. Türkiyədə 2011-ci ildən bu əməliyyatları. Və illərdir. Bəli. Əziz izləyicilər, kimsə əlin ifrat tərləməyindən əziyyət çəkirsə və ekranda da görürsüz, rejissorumuz göstərir. Bax, bu cür əlinizdə tərləmə varsa, bu ciddi bir sıxıntıdır. Biraz öncə telefon bağlantısına qoşulan Nurlan Həkimin pasiyenti də qeyd etdi ki, sosial həyatımızda çox ciddi sıxıntı yaşayırıq. Bəli. Hətta kimləsə əl belə verib görüşməkdən çəkinirik. Bu problemin həlli var. Cəmi yarım saatlıq bir əməliyyatla ömürlük bu problemdən xilas ola bilərsiniz. Və rejissorumuzdan xahiş edərdim ki, hər iki videonu da nümayiş etdirsin. Bəli, görürsünüz, əldə ciddi bir tərləmə var. Və bir də əməliyyat sonrasını sizə göstərəcəyik, əziz izləyicilər. Hətta aydın belə görmək olur ki, əldə nə qədər tər var. Sanki əli belə suya salıb çıxarıbsan o qədər. Bəli, bəli, əməliyyatdan sonra... Bu da digər xəstədir, bəli. Mən əslində bu videolar tək-tək ayırmışdım. Video 1, video 2, orada tam aydın görünür. Zəhmət olmasa video 1, video 2 kimi göstərərdik də. Çünki orada həm əməliyyatdan öncə görüntü var və əməliyyatdan sonraki. Aha, bəli. Və son nəticəni də göstərək. Bəli. Gördüyünüz kimi, bəli. Və bu da nəticəsi. Zəhmət olmasa belə saxlayardınız rejissorumuzdan xahiş edib. Bu cür stop kadrını saxlayardı. Bəli, görün, tamamilə quru bir əl. Bir möcüzə kimidir, sanki belə... Bəli, insanlar ona görə əslində bunun şov xarakterli bir şey olduğunu inanmırlar. Çünki illərlə 20 il, 30 il buna özlərini inandırmış olurlar ki, bunun artıq bir müalicəsi yoxdur, mən bununla yaşamaq məcburiyyətindəyim. Və birdən-birə biz belə bir açıqlama eləyəndə ki, artıq tibdə belə bir yeniliyi var. Qısa bir əməliyyatla, qapalı bir əməliyyatla, eyni gün olursunuz, 2-3 saatdən sonra evə gedirsə, əməliyyat basasındaykən artıq tərləməniz dayanmış olur. İnsanlara qəribə gəlir, onun üçün inanmaq çətin olur. Çünki 20 il, 30 il bu insan uşaqlıq dönəmindən başlayır çünki bu problem. Valideynlər dedir ki, bəli, bu insan yəni yadımıza gələndən əli tərləyir, ayağı tərləyir, ya qol altı tərləyir. Qol altı tərləmə əslində biraz nisbidir, burada daha çox... Bu, cinsi yetişkənliyi dövründə bir 13-14 yaşından etibarən başlayır. Bəzən hormonal disbalansa bağlı ola bilir, öz-özünə də dayana bilir 16-17 yaşda. Onun üçün bizə müraciət edən xəstələr olur. Biz deyirik ki, biraz bir 15-16 ya 17 yaşa qədər gözləyək, baxaq. Ola bilsin ki, hormonal problemlərə də bağlı ola bilər ya da hormonal formalaşma dövrü ola bilər. Ondan sonra keçə də bilər öz-özünə. Əgər keçmirsə, artıq 18-25 yaş arasında, xüsusən bu yaşlarda biz görürük, ciddiləşibsə, davamlı varsa, həm həftədə bir epizodik olursa, ən az 6 ay davam edirsə, bu şəkildədirsə, biz artıq bunu bir xəstəlik kimi qəbul edirik, hiperhidroz xəstəliyi və müalicə təklif edirik bu şəkildə. Və cəmi yarım saatlıq bir əməliyyatla, belə deyək də, illərlə davam bütün edən... Bütün illərin qorxusundan, stresindən azad olurlar və həm özlərinə bir özgüvən gəlir, həm də qarşı tərəfə də bir müsbət bir hal olur. Çünki bu insanlar çox evli olurlar ya da nişanlı olurlar. Yəni o da orada da qarşı tərəfdən də müsbət biz təşəkkürlər alırıq yəni. Bir an təsəvvür edin ki, doktor, birinin əli aşırı tərləyir və qələm istəyirsiz, qələmi verir. Qələm artıq yaşlı. İnsanda bir diksinmə hissi də yaranır və onlar da bunu hiss edirlər ki, insanlar onunla görüşməkdən çəkinir. Bəli. Biri var təsadüfən qarşılaşarsan, əl verib görüşəsən. Biri də bu sənin tələbə yoldaşlarındır, bu sənin iş yoldaşlarındır. Hər gün əl verib artıq görüşmək istəmirlər. Bu da qüsurlu bir dövran yaradır. Necə olur? Bu emosional stresə bağlı tərləmə başlayır və görüşdükdən sonra qarşı tərəfdəki reaksiyanı gördükdən sonra bu tərləmə daha da artır. Yəni belə bir tərs bir əlaqə, dövrü şəkildə bir tərləmə başlayır, qarşı tərəfdə də eyni bir mənfi reaksiya olduğu üçün bu tərləməni daha da artırır. Və rejissorumuzdan xahiş edərdim, ikinci nümunəni də göstərsin, ikinci videonu da izləyək. Bəli, baxın, görün, əziz izləyicilər, əl necə tərləyib. Bu, bayaq danışdığımız xəstənin videosudur, Elvin bəyin. Bəli, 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 bəli. Pasiyentin elə görüntüsüdür. Ələ baxın, sanki suya salınıb çıxarılmış bir əldə, amma əl özü təbii olaraq bu cür aşırı dərəcədə tərləyir. İnanılacaq kimi deyil, doktor. Yəni, bu qədər bu problemin sıxıntı yaratdığını təsəvvür belə edəməzdim açıq bu videoları görənə qədər.
Yəni bir insan necə bu sıxıntıdan illərlə yaşaya bilər? Bu qədər tərli əllə harda və hazırda əməliyyatdan sonrakı görüntünü izləyirsiniz əziz izləyicilər. Tam qupquru bir əl, bir xoşbəxtlikdir bir pasiyent üçün. Doktor, bəs hər hansı bir yanaşı xəstəliyi olan insanlarda, belə deyək də, biri şəkər xəstəsidirsə, yaxud bir nevroloji problemi varsa, onlarda da bu əməliyyatı icra etmək olarmı? Onlarda öncəliklə xəstəliyə yönəlik olaraq bir müalicə aparılır. Yəni, misal üçün, bir şəkər xəstəsidir, bəzən hipoqlisemi deyirik də, şəkər düşmə ataqları olur, o sırada tərləmə ola bilər. Və yaxud da qalxana bənzər vəzin aktivliyi, hipertiroidi deyirik, zob və yaxud da. O xəstəliklərdə funksiyanın artması və ya azalmasında tərləmə halları ola bilir. Onun xaricində yanaşı olaraq infeksiyon xəstəliklər ola bilər, nevroloji problemlər dediyiniz kimi ola bilər. Əgər səbəbə yönəlik müalicədən fayda, yəni və yaxud da bir səbəbə yönəlik bir müalicə aparılır, şəkərdirsə kontrol altına alınır, ona baxmayaraq tərləmə şikayətləri keçmirsə, endokrinoloqla məsləhətləşərək bəzi xəstələrimizə bəli bu əməliyyatları icra edirik. Onun xaricində bu əməliyyatlar sadəcə əl və qol altı üçün nəzərdə tutulmayıb, yəni istifadə olaraq, seçim haqqı olaraq üz qızarmaları və üz tərləmələri, başda tərləmə. Bəzi insanlar var ki... Doktor, bir əməliyyatda bu problemlərdən də xilas olur pasiyentlər? Bəli, bu əməliyyatlarda, belə deyim, effektivlik olaraq ən çox əl və qol altına yönəlikdir. Bunlarda effektivlik 90-100% arasındadır. Yəni, quruluğu söhbət gedir. Onun xaricində üz tərləmələrində və ya üz qızarmalarında effektiv 60%-ə qədərdir. Yəni, xəstələrdə başqa bir yollarla müalicə olaraq effekt alınmırsa, bir müalicə olaraq bunu təklif edirik və müsbət faydalı olduğumuz xəstələrimizdə var. Yəni, hər 100 xəstədən 60-ında faydalı olur, effektiv olur. Yəni, üz qızarması da, bu da bir sosial bir problemdir. Nədir? Bir insandır, bir işdə işləyir, heç bir səbəb olmadan stres yaşadığına üzü qızarmağa başlayır və bu qarşı tərəfə sanki yanlış bir iş görmüş kimi bir yansıma olur. O da yenə eyni şəkildə əlavə bir stres faktoru yaradır o şəxsdə. O da özünü narahat hiss edir. Doktor, xanımlarda üz tərləməsi çox ciddi bir problemdir. Xüsusən də ki, xanımlar sevirlər, makyaj istifadə edirlər. Bir an təsəvvür edin ki, ya makyaj edirsən, evdən çıxmağa 1-2 saat üzərində üzündə makyaj qalmır, hər dəfə silməli olursan. Və ya üz qızarması da var. Bəzi utanan insanlar olur, onlarda da anidən belə üz qızarmaları görə bilirik. Və telefon xəttinə qoşulan pasiyent önəmli bir məqamı da qeyd etdi ki, Nurlan həkim əməliyyat edənə qədər çox müalicələr almışam. Bəli. Demək ki, bu insanlar sizə qədər doktor, kimlər ki, bunun çıxış yolunu axtarırlarsa, qapı-qapı gəzdilər, bir kardiyologa müraciət edirlər, bir terapevtə müraciət edirlər. Yəni, nə qədər dərman içirlər, qəbul edirlər və sonda effekt olmur. Məncə də ən yaxşısı birbaşa ilə hədəfə çatmaqdır. Bir dəfəlik cərrahi müalicə ilə bu problemdən ömürlük xilas olursan. Doktor, başqa bir sual da vermək istəyirdim sizə. Bizə bəzən pasiyentlər, bizə bəzən izləyicilərimiz yazanda qeyd edirlər ki, bizi bir həkimə göndərir, mümkün qədər cərrah olmasın. Soruşuram, niyə cərrah olmasın? Bizim toplumda belə bir təsəvvür var ki, cərraha gedən kim mənə əməliyyat eləyəcək? Belə bir yanlış təsəvvür var. Ümid edirəm ki, zaman keçdikcə bu təsəvvürdə yavaş-yavaş bizim insanların ictimai təfəkkürdən çıxacaqdır. Belə bir təsəvvürə də münasibətinizi bildirməyinizi istəyərdim. Çünki biraz öncə qeyd etdiniz ki, hətta az yaşlı müraciət edəndə belə gözləməyi tövsiyə edirəm. Yəni, heç də hər qapıdan girəni Nurlan həkim tutub əməliyyat eləmir. Bəli, burada normalda əgər dediyim kimi ikincili səbəblər varsa yanaşı xəstəliyə mütləq şəkildə biz endokrinoloq və yaxud terapevt və ya nevropatologla və yaxud da psixiatrla məsləhətləşir mütləq şəkildə. Yəni, yanaşı olaraq ola biləcək xəstələrə ekartasiya, yəni aradan çıxarmaq üçün ki, sırf bunun birincili olduğunu bilməmiz üçün. Onun xaricində yaşla əlaqəli bəzən gənc pasiyentlər və yaxud da valideynlər deyir ki, misal üçün xəstədir, uşaqdır, 13 yaşı var ya 14 yaşı var, onlara gözləməyə məsləhət görürük, bəzən öz-özünə düzələ bilir. Dediyim kimi 15-16 yaşdan sonra ya 17 yaşdan sonra düzəlmə ola bilir. Onun xaricində yayılmış forma var. Yəni, yayılmış tərləmədə biz müdaxilə eləmirik xəstəyə. Yəni, bizim əslində müdaxilə edədiyimiz fokal, yəni bəlli bölgələrdə, əldə, qol altında, ayaqda və ya üzdə olan problemlər. Yəni,
bədəndə bütün bədənin yayılmış həddindən artıq tərləməsi bəzən D vitamini basit bir səbəb ola bilər. D vitamini çatışmazlığı ola bilər. Vitamin çatışmazlığı yerinə qoyulduqdan sonra, yəni müalicədən sonra şikayətlər keçə bilər, yəni. Belə basit səbəblər də ola bilər əslində. Yəni dediyim kimi mütləq şəkildə yanaşı olaraq digər mütəxəssislərin rəyini alırıq, ondan sonra əməliyyat yolunu seçir. Və yaxud da xəstə gəlir, deyir ki, məndə bu xəstəlik var. Biz araşdırırıq ki, bu əslində normal hamımızda ola biləcəyi bir tərləmə də tutaq ki, ya qol altı, ya əldə olan. Məsələn, stres anında hamımızda az da olsa bir tərləmə ola bilir. Bu, hamıda hiperhidroz xəstəliyi var anlamına gəlmir. Yəni, biz gördük o görüntüləri. Əslindən, bir də bəzi insanlarda belə bir düşüncə var. Tərləməni kəsmək olmaz. Əslində, bədənimizdə, bəli, bədənimizdə 4 milyona yaxın bu həmin ekrin tərvəzləri dediyimiz tərvəzləri var və burada ifraz olunan tərin 99% sudur, 1% də duzlar, digər maddələrdən ibarətdir. Bu, yəni tərləmənin, biz məsələn əldə tərləməni kəsdiyimiz zaman ya da qoltuq altı tərləməni kəsdiyimiz zaman digər tərvəzlərində funksiyalar əvvəlki formada davam edir. Bəli, bəzi xəstələrdə kompensator, yəni refleks tərləmə dediyimiz yan təsir ortaya çıxa bilir. Bu da xəstələrin 97%-ində 1 aylıq ya 2 aylıq periyoddan sonra kürəkdə və ya beldə tərləmə ola bilir. Öz-özünə yavaş-yavaş keçib gedir. Bədən bunu kompensasiya etməyə çalışır. Yəni bu həmişə belə 3%-li bir xəstə qrupu var ki, xüsusən bu kilolu və bədən kütlə indeksi 30-un üzərində olan insanlarda daha çox görürük ki, onlarda qalıcı olaraq, məsələn, kürəyində və ya belindəki tərləmə ömür boyu qala bilir. Yəni yan təsir olaraq bu ola bilir. Bunu da xəstələrə məlumatını veririk. Öncədən xəbər edirik. Bəli, xəstələrdə də belə bir yanaşma var. Deyir ki, doktor, məndə yanaşı olaraq kürəyimdə ya da belimdə tərləmə olması mənə çox da önəmli deyil. Əsas mən insanlarla görüşdüyüm əlimdir və yaxud da qolaltı tərləməsi, geyim geydiyi zaman, xüsusən sıx geyimlər geydiyi zaman o damlar tərzdə olan tərləmə və yaxud da qoxunun gəlməsindən azad olmaq üçün mənim üçün fərqi yoxdur, deyir, yəni olsun. Yadıma bir film düşdü, doktor. Bəlkə siz də izləyibsiniz. İllər əvvəl çəkilmiş Fransa istehsalı olan bir filmdir. Oyuncaqdır adı. Bəli. Çox zəngin bir kişi olur, oyuncaq fabriki olur. Günün birində oğlu olur, bilmirəm izləyibsinizmi? Oğlu sadəcə əməkdaşlardan birini oyuncaq kimi istəyir və yəqin ki, hamı izləyib. Çox məşhur bir filmdir, oyuncaq filmi. Bəli. Orada bir epizod var. Direktor pilənkənən çıxır və işçilərdən biri ona əl verir, görüşür. Əli tərli olduğuna görə direktor əmr verir ki, o işçi işdən çıxarılsın və həmin adam deyir ki, mənim əlim həmişə tərli olur. Demək ki, bu bugünün problemi deyil, illər əvvəl təsəvvür edin ki, 80-ci illərdə çəkilmiş bir filmdir, bu problem hər zaman olur. Doktor, başqa bir sual da vermək istəyirdim sizə. Bu əməliyyatdan sonra tamam hər kəs öz həyatına davam edir, deyil mi? Yəni, heç bir məhdudiyyəti yoxdur. Heç bir məhdudiyyəti. İşə də çıxa bilərlər. Normalda biz, belə deyim, bəzən 3-4 gün deyirik, bir gün sonra da işinə gedib işləyən insanlar olur. Yəni, masa arxası işlərə rahatlıqla 1-2 gün içində qayıda bilirlər. Təbii ki, güc gərəkdirən işlərə 7-10 gündən sonra məsləhət görülür. Xəstə kontrol olunur. Biraz. Yəni, yük qaldırmasınlar. Bəli, yəni ağır iş sahəsində işləyən bir insandırsa, bəli, bir həftəli 10 günlük ara məsləhət görür əməliyyatdan sonra. Ondan sonra normal onlar da öz işlərinə davam edə bilir. Həyatlarına olduğu kimi davam edir. Sadəcə sanki bir möcüzə toxunuş kimidir. Bəli. Doktor, çox maraqlıdır. Bir torakal cərrah olaraq başqa daha çox etdiyiniz digər əməliyyatlar nə hansılardır? Daha çox hansı əməliyyatları edirsiniz? Biz həm belə deyim, həm travma cərrahiyyəsindən məşğuluq, həm onkoloji xəstəliklərindən, həm irinli iltihabi xəstəliklərindən məşğuluq. Burada da fərqli yanaşmalar var. Yəni həm açıq əməliyyatlar, həm qapalı əməliyyatlardan söhbət gedir. Təbii ki, maksimal dərəcədə çalışırıq ki, burada qapalı əməliyyatlara yönələk. Çünki günümüzün tələbi budur. Qapalı əməliyyatların üstünlüyü nədən ibarətdir? Bu tərləmə əməliyyatı da onlara daxildir. Bunlar kiçik kəsirlərdən icra olunur. Daha az kosmetik qüsur tikiş buraxır. Tikiş izi də qalmır, tikiş izi, bəli, demək olar ki, kosmetik az defekt buraxır, demək olar ki, iz buraxmır.
Xəstə normal həyata əvvəlkinə qədər, yəni qısa bir zamanda, əvvəllər tutaq ki, açıq bir əməliyyat olduğu zaman insan günlərlə, aylarla yatırdı, xroniki ağrı sindromları olurdu. Qapalı əməliyyatlardan sonra artıq bunlar olmur. İnsan daha tez bir zamanda əvvəlki həyat tərzinə daha tez qayıdır. Bu, onkoloji xəstəyə də aiddir, digər xəstələrə də aiddir. Onun xaricində, məsələn, deformasiya əməliyyatlarında biz yenə orada da minimal invaziv, yəni kameradan istifadə edirik implantı yerləşdirmək üçün. Burada da qısa kəsiklərdən icra etdiyimiz üçün ortadan sternotomiya kimi əvvəldə keçmiş Ravis metodu dediyimiz metodda orta kəsik icra olunurdu və qaburğa qıqırdaqları çıxarıldı. Burada artıq onlara ehtiyac olmur. Biz qaburğa qıqırdağı çıxarmadan sadəcə xüsusi implantlardan istifadə etməklə, kamera ilə onu yerləşdiririk və xəstə tez bir zamanda 4-5 gün, ən gec bir həftə içində normal həyatına yavaş-yavaş adaptasiya ola bilir. Onun xaricində biz ağciyərdə həm misal üçün düyünlərin çıxarılmasında qapalı əməliyyatlardan istifadə edirik, bəzən hava kistaları olur. Hava kistaları spontan pneumotoraks dediyimiz problem yarada bilir. Gənc insanlarda, arıq uzunboylu insanlarda, kişilərdə xüsusən rast gəlinir. Onlarda ağciyər dəlindiyi zaman qapalı metodla, kamera vasitəsilə, xüsusi stepler dediyimiz alətlərin kömək ilə həmin o hava kistası olan hissəni çıxarırıq. Plevra ağciyər zarını soymaqla da daimi bir, yəni təkrarlamamaq şərti ilə bir nəticəyə nail olmağa çalışırıq. Bunun xaricində biz divar aralığında limfa düyünləri olur, bəzən böyümüş limfa düyünləri. Bu, limfoma xəstəliyi və yaxud da vərəm və yaxud da sarkoidoz dediyimiz bir xəstəlik zamanında böyümüş ola bilir. Bunun diaqnostikası zamanı biz mediastinoskop dediyimiz bir alətlə boyundan icra edirik onu. O alətlərdən də istifadə edirik və yaxud da kamera vasitəsindən döş boşluğundan girib oradakı limfa düyünləri çıxararaq diaqnostik olaraq orada xəstəliyin adını qoyuruq, diaqnoz qoyulur. Onun xaricində ağciyərdə bir törəmə ola bilər, ağciyər xərçəngi ola bilər. Burada da uyğundursa qapalı əməliyyatdan istifadə edilir. Uyğun deyilsə açıq əməliyyat yolu ilə də ağciyərin bir payı və ya tamamı çıxarıla bilir. Bunun xaricində diafragma problemləri ola bilər. Diafragma xüsusi bizim frenik sinirdir, diafragma sinirdir. Onun vasitəsilə innervasiya olunur, yəni hərəkəti o vasitəsilə təmin olunur. Bu xəstəlik zamanı bəzən frenik sinir iflicləri ola bilir əməliyyatlardan sonra və yaxud da başqa bir səbəblə və yaxud da diafragma əzələsinin öz-özünə funksiyasını itirib yüksəlməsi ola bilir. Bunlarda plikasiya dediyimiz, yəni büzmə şəklində tikişlər ataraq diafragmanı aşağıya doğru endiririk ki, tənəffüsə mani olmasın və xəstə əvvəlki kimi normal tənəffüsünü icra edə bilsin. Bunun xaricində qabırğa problemləri ola bilər. Burada qabırğalarda sarkom dediyimiz törəmələr ola bilir. Biz orada, tutaq ki, misal üçün bir qabırğada bir problem varsa, biz onu bir üst, bir alt olmaqla 4 santimli bir məsafə buraxaraq qabırğa rezeksiyası, döş qəfəsi divarı rezeksiyası icra edirik və onun yerinə xüsusi sintetik materiallar, titan meşlərdən istifadə edə bilirik. Yumşaq toxumalarda problemlər ola bilir, ya döş qəfəsi divarında, o da yenə onkoloji də ola bilər, xoş xasiyyəli də ola bilər. Onları da eksiziya, rezeksiya şəklində icra etdiyimiz əməliyyatlarından döş qəfəsinin digər yollarından tamlığını bərpa etməyə çalışırıq. Yəni, həkimimizin sadaladığı bütün bu problemlərlə bağlı Nurlan Əlizadəyə müraciət edə bilərsiniz. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız EG Hospitalın həkimi uzman torakal cərrah Nurlan Əlizadə idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 051-207-4477 nömrəsinə zəng edə bilərsiniz. Efrimiz isə davam edir.